Güclü külək Qazax rayonunda bir neçə ağacı kökündən çıxarıb. Ağaclar sakinlərə məxsus avtomobillərin üzərinə aşıb. Külək elektrik sistemini sıradan çıxardığından cərəyanın verilişində fasilələr yaranıb. Rayonun Alpoğut kənd sakini Nadir Aliyevə məxsus avtomobil iri gövdəli ağacların altında qalıb. İnsan xəsarəti olmasa da avtomobilə ciddi zərər dəyib. Gətdim ailəmi yedir, 3 dəqiqə düşürmüşdüm, təbii fəlakət yarandı külək. Evə girdik, bir de baxdım ki, maşının üstünə şamara düşdü. Maşın da bir de ələ gələsi döyük. Çox pərvəf vəziyyətdədir. Qazax şəhərində Heydər Əliyev prospektində də iri gövdəli ağaclar yolun hərəkət istiqamətində avtomobil yolunun üzərinə düşüb. Nəqliyyatın hərəkətində çətinlik yaransa da, qısa müddətdə ağacların ərazidən götürülməsi istiqamətində işlərə başlanılıb. Hazırda küləyin yaratdığı fəsadların aradan qaldırılması işləri davam etdirilir. Elektrik enerjisinin verilişi bərpa edilib. Fuad Nazimoğlu, Elşad Cəfər, Orxan Aslan, APA TV.